Salam əziz izləyicilərimiz, kanalıma xoş gəldiniz. Bugün sizinlə badımcan yeməyi hazırlayacağıq. Bunun üçün badımcanları yumuşam, sonra isə bu şəkildə hazırlayırıq. Bütün badımcanlarımızı bu şəkildə doğruyuruq. Badımcanları doğradıqdan sonra duzluyuruq. Və 5-10 dəqiqə saxlayırıq. İndi isə bir biber, şirin biber, bir diş sarımsaq və bir pomidor götürürük. Pomidoru əvvəlcə soyuruq. Soyduğumuz pomidoru xırda-xırda doğruyuruq. Biberi de xırda-xırda doğruyuruq. En sonda bir diş sarımsağı da xırda-xırda doğruyuruq. Tavamıza 50 gram yağ əlavə edirik. Pomidor, biber və sarımsağı əlavə edib qovururuq. Zövqə görə qırmızı pul biber və duz əlavə edirik. Pomidorun suyu çəkilənə dək pişiririk. Sosumuz hazırdır. Gördüyünüz kimi suyu çekildi, yağa düştü. Altını söndürüp bir qırağa koyduk. 3 yumurta götürürük. Yaxşıca çalırıq. Badımcanların artık acı suyu çıxıb. Badımcanları sıxırıq ve bir qırağa koyuruq. Bir qabda bitki yağını qızdırırıq. Bitki yağının tam qızmasına əmin oluruq. Taxta çömçəni salırıq. Baxın bu şəkildə. Badımcanları əvvəlcə yumurtaya. Sonra isə onunla qarışdırıb pişiririk. Əziz izləyicilərimiz, artıq cipsi dadlı badımcan qızartmamız hazırdır. Sosla birlikdə süfrəyə verə bilərsiniz. Siz də hazırlayıb, afiyetle yiyin. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.